Çox yaxşı başa düşürük ki, sülh müqaviləsi çoxdan imzalana bilərdi. Ermənistan rəhbəri Azərbaycanla hər hansı ciddi sənədin imzalanmasını ləngidir. Bunu rusiyalı politolog Dmitri Salonikov deyib. Paşinyan hesab edir ki, onun üçün sənədlərin imzalanması status quo-nun yekun təsdiqi və Ermənistanın məğlubiyyətinin hüquqi tanınması olacaq. O zaman başnazir olaraq Nikola artıq nə ölkə daxilində, nə də xarici kuratorların ehtiyacı olacaq. Azərbaycan səbirlə Ermənistanla sülh sazişi imzalamaq üçün ona rahat olan şərtləri gözləyir. Bakı tələsmir və danışıqlar prosesində vasitəçilərə ehtiyac yoxdur. Hətta İrəvanın Zəngəzur dəhlizinin işə düşməsi ilə razılaşmaması məsələsi də Bakıda öz həllini tapdı. Azərbaycan-İran ərazisindən Naxçıvana alternativ nəqliyyat yolunun tikintisinə başlaya bilər. Ümid edirik ki, sonda hər iki tərəfin maraqlarını əks etdirən sülh müqaviləsi imzalanacaq. Hər halda Azərbaycan təklif etdiyi 5 prinsip əsasında sülh sazişi imzalamağa çoxdan hazırdır. Ermənistan hakimiyyəti böyük ehtimalla mövcud vəziyyətə uyğun hərəkət edəcək. Mümkündür ki, Əliyev özü də sülh müqaviləsi ilə bağlı vəziyyətə təzyiq göstərsin. Amma bu, sülhü istəməyən və ya onun imzalanmasına öz şərtləri, maraqları ilə nail olmaq istəyənlərlə üzləşmək üçün çox ciddi, sözün əsli mənasında ustalıqla yanaşmalar tələb eləyəcək deyə politoloq bildirib.